Salam, hər vaxtınız xeyir olsun. Mən Elşad Məmmədov. Sizə indi deyəcəyim faktlar bütün Azərbaycan xalqını şoka salacaq. Baxın, İmişlidə yerləşən şəkər zavodunda narkotik istehsal olunur. Həmin şirkətin, həmin zavodun sahibi Yezidi Kürkökənli Abdulvari Güldür. Abdulvari Gül kimdir? Əslən İranda anadan olub deyirlər. Sonralar köçüb Türkiyədə yaşayıbdır. Və sonra Azərbaycana üst tutub. Azərbaycanın məhz qida sektoruna teksun yağları ilə daxil olubdur Abdullah Varigül. Amma bu günləri faktiki olaraq bütün Azərbaycan xalqını zəhərləyən, xəstəliklərə düçar edən, keyfiyyətsiz qidalar satan məhz Abdullah Varigül bu günləri İmişli rayonunda şəkər zavodunda narkotik istehsal edir. Mən bunu keçən verilişimdə də demişdim. Baxın, mən sizə şəkillər təqdim edirəm. Həmin bu şəkillərdə siz özünüz də görürsünüz ki, Abdullah Varigül gömrük komitəsinin sahibi, sərhəd qoşunlarının komandanı, bunlarla birlikdədir. Hətta sərhəd qoşunlarının komandanı Elçin Quliyev buna medal verir. İlham Əliyev, məsələn, həmin bu Yezidi Kürdü, Abdullah Varigülü şöhrət orderiylə tərtif edibdir. Nəyə görə bir Azərbaycanlı, bir Bakı Azərbaycanlısı, Azərbaycanın digər regionlarından olan bir Azərbaycanlı iş adamı yoxdur mu ki, bütün Azərbaycanın qida sektoruna, pomidor, bu şəkildə də görürsünüz, pomidor sektoru, bu gedir futbol klubunun sponsorluq edir, bu gedir zavodlar açır, açılışında zavodların İlham Əliyev, Mehriban Əliyeva iştirak edir və ölkəni talan edirlər. Ölkəni talan edirlər və ölkəni talan etməkləri bir yana, Azərbaycanda, İmişlidə narkotik istehsal olunur. Mən bir narkomanın videosuna baxdım, dəhşətə gəldim. Həmin narkoman deyir ki, əvvəllər malın 1 qramı 100 manat idisə, indi həmin malın qramı düşübdü 30 manata. Necə olur axı, bu mal, bu narkotik əgər xaricdən Azərbaycana daxil olursa, nəyə görə burdan birə bunun 3 dəfə, 4 dəfə qiyməti aşağı düşür? Çünki bunlar... Həmin narkomanın videosunda da deyilir ki, həmin mallar hansı ki o ximikatlardır, nələrdənsə hazırlanırsa, onlar məhz Azərbaycana xam mal kimi gəlir və Azərbaycanda istehsal olunur. Və bu video ilə birbaşa ölkə prezidenti İlham Əliyevə səslənirəm. Azərbaycan gəncliyini məhv etmə. DTX naziri Əli Nağıyevə səslənirəm. Azərbaycan gəncliyini məhv etməyin. Azərbaycanda, İmişli rayonunda, şəkər zavodunda ağ olduğu üçün ikisi də biri narkotikdir ağ, biri şəkərdir ağ. Narkotiki İmişli rayonunda, şəkər zavodunda istehsal edirlər. Maksimum dərəcədə bu videonu paylaşın, əziz həmvətənləri. Qoyun bütün Azərbaycan xalqı bilsin ki, məhz Azərbaycanda narkotik biznesinin başında bir əzdə irəli gedib diyanıb, deyərəm ki, məhz Əliyevlər, Paşayevlər diyanır. Çünki ailənin ən yaxın adamlarıdır. Şöhrət ordeni veriblər. Bütün sektorlarda həmin o Abdulvari Kürd gözələ yaşıl ışıqdır. Nəyə görə belə olmalıdır? Bütün generallar onun yanında baş əyir. Prezidentlə sıx əlaqəli olan adamlardır. Və İmişli rayonunun məhz prezident aparatında oturan Fuad Ələsgərov, hansı ki polisə nəzarət edir, hansı ki prokurorluq orqanlarına, korrupsiyaya qarşı mübarizə idarəsində nəzarət edən Fuad Ələsgərov, şöbə müdürü Fuad Ələsgərovun kurasiyasındadır. Və İmişlidə Fuad Ələsgərovun da özünün bir çox biznesləri var. Mən keçmiş videolarımda bu haqda demişəm. Şadlıq sarayları var, hektarlarla torpaq sahələri. Hətta İmişli Kürdəmir yolunda bir kənddə ferması var. Fermalarda inəklərə hansı ki İsveçdən inəklər gətirib, həmin inəklərə kondisioner qoyurlar. Baxın, inəklər kondisionerdə, narkotik İmişlidə və İmişli Fuad Ələsgərovun nəzarətindədir. Əziz həmvətənlərim, Mağara TV-yə abunə olun, paylaşın növbəti videolarımıza dək. Sağ olun.